Cümə günü həftənin ən əyi günüdür. Müslümanlarca bir bayramdır. Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və əli və səlləm buyurmuş, günlərimizin ən əfzalı, yəni əyisi Cümə günüdür. Onu da Abu Davud rivayət etmiş. Onun için Allah Azze ve Celle Cümə gününə xas şeylər, dəyərli şeylər buraxmış. Onlardan da birisi Cümə namazıdır. Və o da fərzdir hər müsulmanın kəndisinə. Buna da xilaf yoxdur. Və bu namazı da tərk etmək böyük günahlardandır. Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və aleyhi və səlləm buyurmuş, vazgeçsin o kimsələr ki, Cümə namazını tərk edib qılmazlar. Yəndə Allah Azza və Cəl qəlblərini xətm edər, sonrası qafil kimsələrdən olarlar. Cümə namazı da vacibdir bir müsulman olanın üzərinə, ki, əqli başında olana, dəlli olmayana, üç ərşəd balıq olana və uşaqda əmr olunu, əgər ömrü 7 yaşında olursa, 4 məmləkətində yaşırsa, yolçu deyilsə. Çünki yolçunun müsafir dedikleri yolçunun üzerine cümə namazı fərz deyil. Ama yolçu olduğu yerde kalırsa, yerleşdiysə o zaman vacib olur kendisine. 5. Xəstə olmayan kimsələrə ama ağır xəstə olanın üzerine fərz deyil. Aynısı xəstəyə xizmət edən kişi əgər xəstəni yalğız buraxa bilməzsə. 6. Erkək olana, amma qadının üzərinə cümə namazı fərz deyil. Amma bir qadın cümə namazına gəlirsə, qılarsa namazı tamamdır. Daha istəməz gün orta namazını qılsın. Cümə namazının da vaxtı gün orta namazının vaxtıdır. 2 rükətdir. İmam da səsini əşkərə edər, cəhr oxur. Amma birisi də cümə namazının ikinci rükətinə yetirdiysə, imam ruku etməyəndən öncə bu kimsə cümə namazına yetirənlərdən sayılır. Amma imamın salamından sonra bu kişi salam verməz. Həmən qaxar, bir rükət daha qılar, ondan sonra salam verir. Ama yetirirse imamın rükuundan sonra tabi ikinci rükatte bu da cümaya yetirmeyenlerden sayılır. İmamla kılar, imam bitirdiyse salam verdiyse bilse salam vermez, hemen kalkar 4 rükat gün orta namazını kılar. Birisi de cüm'a namazına geç gelirse sıraları atlanmasın, çiginlere değmesin ve oturmadan önce 2 rükat kılsın, hemen otursun, imam da hutba verirse de. Ve birisi de imam hutba veren vakitte konuştuysa yoldaşıyla bile dediyse hüs, bu da cüm'a namazının ecrini yok eder. Onun için lazım gelir imam hutba verirken seleşmemek. Aziz Müslüman, hemen dalma, cüm'a namazına gel ve bu çok ve büyük ecri elinden gidertme. قال تعالى يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله وذروا البيع ذلكم خير لكم إن كنتم تعلمون